Mira xanım, salam. Alo. Alo. Alo, bəli, salam. Mira xanım, salam. Salam. Sizin həyat yoldaşınız Şükür 2 gündür sizdən üzr istəyir. Dünən də hətta diz çöktü studiyamızda. Mira məni bağışla dedi. Bura gəlib çatacağıq. Görək siz onu bağışlayacaqsınız mı? Yox. Amma birinci sizdən soruşaq. Nə baş verib sizin aranızda, Mira xanım? Bizim aramızda mən işləyirdim, işə girmişəm. Bəli. Saat 4-də gedib 1-ə qalmış işdən çıxırdım. Bəli. Yəni işə çıxırdım, servis maşını gətirirdi. Aha. Orada qadınlar da çıxır, mən də çıxıram işdən. Həmin günü qadınlar xadnoy verilmişdi. Bir qadın gənclikdə düşdü. Yəni yoldaşım gəldi, maşını saxladı. Özü 2-nin yarısı gəlmişəm mən evə. 4-də ya 5-də mən evə gəlməmişəm. Düz 2-nin yarısı o Xəzər evinin yanında düşmüşəm. Qapını açanda deyir ki, sən niyə yalandan deyirsən ki, burada sən oğlanlarla gəlsən, burada qadınlar yoxdur. Amma həmən günü qadının biri gənclikdə düşmüşdü. Siz keşliyə qədər olan məsafəni... Bəli, polislər də təsdiqləyib. Oradan şey də götürüblər. Yəni, oradan gedib danışıqlar da eləyiblər. Yəni, mən... Mən sana dedim ki, qoy çıxım qabağına, səni mən özüm götürüm də. Bir, iki dəfə, üç dəfə. Mən sizə danışa bilərəm. Baxın, Mira, danışacaqsınız. Mən bir fikrimi bildirim burada. Qadın işləyir. Həyat yoldaşına kömək etmək üçün işləyir. Bu, alqışlanacaq haldır, sağ olsun. Amma, ay kişi, sən ya bu qadına inanacaqsan, ya da 30 durub baxacaqsan o qadına, sən bunu işə buraxırsan. O qadın var, deyir ki, kişi deyir ki, gözümü yumaram, qadınımı 100 kişinin içində buraxaram, bilərəm ki, o biri tərəfdən çıxacaq. O taqsirini bilir artıq. Bəli. Ömründə bir dəfə içimizə düz düşün. Orada deyir ki, Mira xanım mənim əlimə dəminlə xəsarət yetirib. Amma mənim çəkim 50 kilodur. Arıq adamam mən. Mən orada toyuq kimi çapalamışam 10 dəqiqə. Əlinin altında. Məni qonşular qapıdan qırıb qapını mənə çıxardıblar. Onun heç olmasa ömründə bir dəfə düz desin ki, Mira mənə heç də eləməyibdir. Mənim adımı orada hallandırmasın yalanla. Bu ilk dəfə idi mi baş verirdi? Dördüncü ərzədir verirsiniz. Mənim SMS-lərimə, mənim anam yazır, xalam oğlanlar yazır, xalam qızlaya hamısına at bu atveç kimi özü cavab verir. O yalandan orada məsəlsiz desə ki, Miraya oğlan zəng eləyir, ya oğlandan danışır, onları yalan deyir. Mənim növrələm hamısı polisdədir, açıb aşkar, hamısını da açıblar, o gündə onun özünə də dedilər ki, orada heç bir şey, şübhəli bir şey yoxdur. Yazıb deyir, qadın gedir qab yuyur, qab yuyuram mən nə halda, mənə deyir ki, gəl səni mən aparım, mən bir ton qab yuyuram, mən avtobusla gəlməyə halım var mənim. Mira xanım, bir şey soruşum, düzdür, bu sizə belə qəribə sual kimi gələ bilər, amma deyəcəm niyə soruşuram. Saçınızın rəngi nə rəngdədir? Valla saçım qaradır, saçımın qabağı ağdır, ağarıb dərddən, fikirdən. İki uşaq oxuduram. Niyə soruşdun? Bir uşağım şərəf löfəsindədir, bütün məktəb mənim uşaqlarımın şərəf löfəsindədir, halal olsun. Mən əxlaqsız qadın deyirəm ki, mənim uşaqlarım düz deyir, düz deyir. Yaxşı oxuyurlar deyəndə şükür, anası oxuzdurur ki, yaxşı oxuyurlar. Ana boş buraxsa, uşaq oxumayacaq. Yazıb bir də evə gəlir, hələ uşaqlarla da məşğuldur. Mira xanım, sizə bir sual verim mən. Keçən dəfə yoldaşınız burada olanda, yadındadır, orada çöldə reklam arasında dedi ki, ona kimlərsə zəng eləyir, onu təhdid eləyir ki, uşaqların yanına getməsin, sizi itirib axtarmasın. Dedi ki, mənə Naxçıvandan zənglər gəlir. Yox, bax, mən bir söz deyim. Mən bir ana kimi söz verirəm ki, bu uşaqlarımı Hasan istəyir, məhkəmə olandan sonra, boşanandan sonra. Mənim uşağımı, uşaqlarımı atadır, gəlsin, alsın, gendirsin, baxsın, Hasan istəyir, aparsın, qalsın. Amma məndən uzaq olsun. Aliment də istəmirəm. Canımı qutaram, aliment istəmirəm. Bax, aliment də istəmir yazıq. Mira, belə bir məqam var. Qadın... Mira, qadın bıçaq sümüyə dirənəndə deyir ki, aliment də istəmirəm, çıxsın, getsin, təki məndən ayrılsın. Bu, o deməkdir ki, qadın son çırpınışlarını da edib, artıq təslim bayrağını qaldırır. Bax, həyati təhlükən varsa, mən heç zaman sənə gəl barış demərəm, Allah uzaq etsin, barışdın, sabah onun əlinin altında çabalayanda getdin bu dünyadan. Amma, bunu mən sənə ona görə demərəm, amma...
bu kimi hallar yaşanmayıbsa, ortada bir iki uşaq var, hər hansı bir sevgi olubsa, bu ailəni qurtarmaq mümkündürsə, o bu boyda insanların içində hər kişi demir, ayağının altından öpün Mira deyir, ayağına altında qurban olun Mira deyir, bax indi də deyir Mira, bəlkə düşünmək, bəlkə bağışlamam. Bu ki uşağımı xatirə etsin, bağışla kes günahımdan, sənə əl qaldırdım, bu əllərim gələk qırlaydı mənim. O yataqxanada qalırdı. Propiskası da var idi. Onu bacıları oradan atdırdı. Mən özüm gətirib burada, özüm polisin üstündəyəm. İnzibati binanın üstünə mən özüm saldım. Necə atdırdı? Anlamadım. Kim atdırdı? Yəni oranı klasat veriblər. Bunu atdırlar çölə. Klasat qalır. Nə yaxşıdır. Sağ ol bacı. Demək ki, bacı arvad iyə çıxır. Bacı atır. Bacılar da deyir ki, bacı. Bax, şükür. Şükür. Bəzən elə batırsan ki, səni çıxartmaq mümkün olmur. Mira, siz Mira, siz bir Mira, siz baxın, deyirsiniz ki, siz deyirsiniz ki, uşaqları görüşə heç bir qadağa qoymursunuz, deyilmi? Heç vaxt aliment də istəmirəm, xanım. Aliment heç nə istəmirəm. İndinin özündə də, deyilmi? Keçər, ata borcunu yerinə yetirər, ürəyindən nə keçər ki, alın, mən uşağıma bunu gətirmişəm. İndinin özündə də qadağa qoymayacaqsınız, deyilmi? Məsələn, günü sabah. Uşaqlarını görmək istəyir. Siz bizə şərait yaradın, biz uşaqları gətirək, o studiyada görsün, biz ona zamin dururuz. Mən uşaqlarımı studiyaya gətirməyəcəm. Yox, uşaqları göstərməyəcəyik. Valideynlərin icazəsi olmadan onsuz da göstərmirik. Amma görmək istəyir evlatlarını. Onu gəlib burada da görə bilər. Mən oraya gələnmərəm. Çünki xalan oğulsan o günlər mənim üstüm, yəni vurdu da, döydü də, şeydə sənin hayfını çıxdı, gördü, qavanı dillənmədim. Bizdən niyə edirlər? Çünki sən mənim üstümə çox gəlirsən, ona görə.